Sən məni unudub gedəndən sonra qəlbimdə bastırmışam sənin sevgini. Elə sındırmısan, elə qırmısan, sevməz bir daha ürək kimsəni. Qaranlıq zülmətdə atıb getmişsən, gündüzün də gecədən fərqi yoxdur. Niyə boşuna ümid vermişsən, bəlkə də sən heç ürəyin yoxdur. Sən həyatımdan çıxıb getmişsən, amma xəyalları silə bilmədim. Bu dərsiz ürəyi elə etmişsən, dərdimi kimsəyə deyə bilmədim. Sevirəm sözünü necə deyirdin, gülüşün dünyalar verirdi mənə. Sənsiz həyatım yoxdur deyirdin, həyatı zindana çevirdin mənə. Daha həyatımdan silmişəm səni, vurduğun yaralar sağalmasa da. Allah yenidən yaratsa məni, sevməzdim səni, tək sən olsan da.